Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun. Gündəm verilişində hər birinizi xoş gördük. Bugün biz cəbhə xəttində erməni təxribatları barədə Dağlıq Qarabağ münaqişəsinin hazır ki danışıq prosesləri barədə danışacaq. Bununla bağlı studiyamıza qonaq da dəvət etmişik. Qonağımız siyasi elmlər doktoru Cümşüd Nuriyevdir. Cümşüd müəllim, xoş gəlmisiniz. Xoş gördük siz, sərvət tamaşaçılara. Cümşüd müəllim, bildiyiniz kimi cəbhə xəttində son vaxtlarda erməni təxribatları mütəmadi hal alıb və Azərbaycan şəhidinin nəşi də orada uzun müddət qaldı. Və dünən şəhidimizin nəşini geri aldıq. Ermənilərin şəhidimizin nəşini saxlamağında məqsəd nə idi? Birinci dəfədir ermənilər bu addımı atırlar. Çünki birincisi ermənilərin bu xislətindən doğan bir şeydir. Vaxtı Mübariz İbrahimov da, Fərid Əhmədovun da nəşini uzun müddət saxladılar birlər. O cümlədən Çingiz Qurbanov da bunlar saxladılar. Əvvəla Viyana konvensiyası var. Deməli, hərbi əsirlər haqqında, bir də müharibə şəraitində ölən əsgərlərlə bağlı. Yəni, bunlar bizim orada bir əsrimiz də var. Bir düşük bir şey çıxardıblar, güya əldə qayırma Dağlıq Qarabağın dövlət sərhədini pozub. İşğal olunmuşdu sərhəd nə vaxtdan dövlət sərhəd, ərazi nə vaxtdan dövlət sərhəd olub. Hətta heç Dağlıq Qarabağın inzivatı ərazisi deyil ha bu. Yəni, bütün bunların fonunda ermənilər bir növ, burada bir neçə məqsəd güdürlər. Birinci məqsəd ondan ibarətdir ki, Ermənistan daxilində həddən artıq çox ciddi gərginlik var və qarşıdan seçkilər gəlir. Sarkisyan yenidən parlamentin deməli, sədri kimi hakimiyyəti götürmək istəyir. Yəni, prezident üsul idarəsi tədricən parlament üsul idarəsini keçir və bu yenidən hakimiyyəti hələ keçirtmək istəyir və ona görə də orada Qarabağ erməniləri bir növ bunu istəyirlər. Çünki onlara ermənilərə gəlmə erməni deyirlər, şartavaz deyirlər, dönmüş erməni deyirlər bunlara. Bunlar buna hesablanıb. İkincisi, bu Rusiyanın yürütdüyü siyasətlə bağlıdır. Azərbaycan elə ki, hər hansı bir demokratik addım atır, dövlətin marağına uyğun bir hərəkət eləyir, o dəqiqə Azərbaycana hücumlar başlayır. Nəsənə bir konkret sonuncu faktı deyim. Nə qədər ki, prezidentin Brüssel səfərindən söhbət getmirdi, Jirinovski Qarabağın Azərbaycanın olması məsələsini gündəmdə saxlayırdı və hər gün də onu müdafiə edirdi. Amma birdən-birə Jirinovski az Bakının hətta quberni olması məsələsini gündəmə gətirdi. Yəni burada məqsəd bilava, çünki Jirinovski da Rus dövlətinin xarici siyasətinin sözçüsüdür. Elə belə adam deyil. Təsadüf adam deyil. Yox, dövlətin sözünü deyil. Bax, mən sizə bir faktı deyim. 1991-ci ildə Komünist Partiyasının sonuncu qurultayına Azərbaycanın millət vəkilləri də dəvət olunmuşdu. Mən baxmayaraq komünist dövrüydüm. Amma bir parlamentin nümayəndəsi kimi orada olurdum. Biz orada Jirinovski ilə görüşdük. Azərbaycan olan deputatlar. Və bu Zərdüş Əlizadə ilə bunların mübahisəsi düşdü və təmiz Türkiyədən qayıtdı, dedi ki, nə siz özünüzü öldürmün, nə ermənilər. Dağlıq Qarabağ problemini də Rusiya yaradıb, biz nə vaxt çıxışı onda da həll eləyəcəyik. 26 il keçib, hələ də onun dediyi olur, birə-bir. Yəni, bu bir mənalı şəkildə Rusiyanın imperiya siyasətinin sözçüsüdür. Buna şübhəz olmasın. Ermənistan bu dəqiqə, dediyim kimi, iqtisadi problemləri var, siyasi problemləri var, ölkə daxilində xaos var, ölkədən güclü miqrasiya problemi ilə üzləşib, demografik problemi ilə üzləşib, sonra hərbi problemi ilə üzləşib, apreldən sonra və bütün bunların fonunda da Ermənistanın kənardan onları maliyyələşdirənlər, artıq maliyyələşdirmək istəmirlər və onlar çalışırlar ki, Türkiyə, Ermənistan münasibətlərində irəliləyiş olsun və Türkiyədə tələb edir ki, sən işğal olunmuş ərazilərdən çıx. Ona görə ermənilər öz xislətinə uyğun olaraq həmişə də onlar müstəqil dövlət olmayıblar, olmayacaqlardır, kiminsə qoltuğunda olublar. Bugün də həm Rusiyanın, həm İranın bir növ Azərbaycana qarşı istifadə elədiyi bir siyasi dəyənəkdir. Əgər bir, yəni ona etnalar millət də deyir, xalq da deyir. Məsələn, olur ki, bu etnik tayfanın əgər meyitdən hayf alırlarsa, görün, bunlar nə qədər ucuzdurlar, yəni ölmüşdən nə hayf alacaqsan sən? Cümüşün əlim, çox maraqlı bir məsələyə toxundunuz. Jirinovskinin Bakı quberniyası ilə bağlı deyək ki, Bakı quberniyası olacaq, İravan quberniyası, Tiflis quberniyası, hətta Türkiyənin məhv olacağı ilə bağlı.
iddialar səsləndirir. Yəni tək ki onun fikirləri Azərbaycanla bağlı deyil. Bu həm Ermənistanla bağlı da deyil, Gürcüstanla bağlı da deyil, Türkiyə ilə bağlı da. Yox, niyə? Axı siz Piotrun vəsiyyətini xatırlamaq lazımdır. Piotrun vəsiyyətinin 9-cu bəndindən 12-ci bəndi. Bakı və İstanbul. Konstantinopolu məsələsini gündəmə gətirir. Hal-hazırda bu dəqiqə Rusiya televiziyalarında Yunanistandan gətirilmiş, yəni orada muzey materiallarıdır. Bunları türklər Konstantinopolu güya tutanda vəhşilik eləyiblər. Bu dəqiqə bunun təbliğatı gedir. Burada Rusiya-Türkiyə münasibətlərinin yaxşılaşması fonu bu ancaq görüntüdür. Bunlar daha çox Türkiyəni arxayınlaşdırmaq istəyirlər və mən elə gəlir ki, bu razılaşma həm də elə Abışanla razılaşdırılıb. Ona görə Jirinovski də niyə türkləri sevmir? Jirinovski orada çəkməçi işləyib, kəşfiyyatçı kimi. Amma təsadüf edir, Jirinovski 6 dildə sərbəst danışır. Türk dilini çox gözəl bilir. Yəni ondan sonra Səddam Hüseynin qəbulunda da görüşmüşəm. Onun Primakov idi. Yəni orada da söhbət edir. Yəni bu adam o vaxtı 92-ci ildə dediyi sözlər bu gün də olur. 98-ci ildə bir də görüşdüm. Bu gün də olur. Yəni Rusiyanın xarici siyasətinin bilavasitə bir mənalı şəkildə bunu həyata keçmək. Çünki birdən-birə Belarusiya hücum oldu. Çünki Belarusiya Azərbaycanı müdafiə eləyir. Fikir verirsə, Lapşını Belarusiya verirdi Azərbaycana. Amma birdən-birə vəziyyət dəyişdi, Lukaşenko imtina elədi. Lapşını vermək istəmir indi. Heç İsrail də bu məsələdə o qədər maraqlı deyil. Və Rusiyada hal-hazırda bir Azərbaycana fobiya yaranıb. Çox təəssüf ki, burada Azərbaycanın əli ilə Türkiyə çıxmaq istəyirlər. Və onu da deyim ki, bunun üçün kifayət qədər Azərbaycanda sosial baza da var. Onu da yaddan çıxartmaq olmaz. Rus dillilər kifayət qədərdir. Çünki müəllim, 2 aprelin ikisində Ermənistanda bir parlament seçkiləri keçiriləcək. Sizin gözləntiləriniz nədən ibarət? Hazırda Ermənistanda çox ciddi şəkildə siyasi mübarizə davam eləyir. Ancaq həm müxalifət, həm iqtidar sosial bazadan məhrumdur orada. Çox maraqlı bir vəziyyət yaranıb. Axı, Sarkisyan artıq 2 dəfə seçkidə saxtakarlıqla bu seçilib. O, bunu 3-cü dəfə də eləmək istəyir və bunu həyata keçirmək üçün resursları var onların. Yəni, ordu var, hərbiçilər var, sonra Dağlıq Qarabağ erməniləri var ki, bunlar qeyri-qanunlu da olsa Ermənistan vətəndaşını veriblər. Ya onu kənarda olmuş səslər kimi Dağlıq Qarabağ ermənilərin səsindən də bunlar istifadə edəcəklər. Yəni, əslində, dünya buna göz yummamalıdır. Çünki Azərbaycan vətəndaşları Xocalı qırğını törədən bir adama səs verə bilməz. Amma bunlar hüquqi cəhətdən Azərbaycan vətəndaşıdır. Yəni, indi görürsünüz ki, Bakıya gələn ermənilərin də arxasında həmin o məsələlər durur. Ona görə də həmi biz əvvəlcədən bütün dünyaya bəyan eləməliyik ki, orada Azərbaycan vətəndaşlarının səs verməsi qanunsuzdur. Bunu Ermənistanda yaşayan ermənilərə də başa salmaq lazımdır. Amma burada çox güclü qarşı durma mən görürəm. Çünki düzdür, Sarkisyan keçən dəfə qan tökməklə bunu həyata keçirdi. Amma indi Asala Sarkisyanı hədələyir. Asala da elə belə deyil. Ermənistan Ümummilli Ordusu özəl nəzərə alsaq ki, PKK-nın da əksəriyyəti başda ocalan olmaqla erməni kökənlidir. Bu təsadüfi bir şey deyil. Ona görə də Ermənistan bu dəfə çalışacaq ki, Sarkisyanı bütün hallarda hakimiyyətə gətirməsin. Yəni, sırf daşnaqlar gəlmək istəyir orada hakimiyyətə. Ona görə qarşı durma güclü olacaq. Rusiyada son zamanlar məhz aprel seçkilərini Sarkisyan uçsun deyə hay İskəndər raketlərin vermək, hay 102-ci bazada müəyyən işlər görmək. Bütün bunların arxasında müvəqqəti məsələlər durur. Apreldən sonra o məsələlərin hamısı geri çəkiləcək. Rusiya, Ermənistanı heç, çünki eləyə də bilməz Ermənistan 4 dövlət tərəfindən rəsmən alınıb. Əgər Rusiya bunun bütün infrastrukturunu alıbsa, bütün hava sistemi bunun Argentinanın əlindədir. Yenikiyan alıb ermənilərin, oranın erməniləridir. Bunun deməli bir hissəsini
Yunanistan alıb. Yəni və bir hissəsində İran götürüb. İran elə belə onlara bunu eləmirlər. Bir dənə İravanda məscidi saxlamaqla bunlar ermənilər indi çox gec ayılıblar. Demək olar ki, İravan şəhərinin bütün Azərbaycanın yaşadığı bütün məhlələrin hamısını İran Azərbaycanlıları alıblar. Və bunlar indi aylandan sonra düşüblər ortaya heç nə eləyə bilmirlər. Çünki nə qanunun geriyə qüvvəsi var, nə də bir şey eləyə bilirlər. Bu mənada da hal-hazırda Rusiya tək başına Ermənistanı götürə bilməyəcək. Yəni, ən azı 3 dövlətlə razılaşdırmalıdır. Ona görə deyirəm ki, Rusiyanın siyasəti orada ancaq bütün hərbi müstəvidədir. Və onda Türkiyə ilə bağlıdır. Əgər bunlar Türkiyə ilə yaxınlaşırsa, nədən oraya yeni silahlar gətirir? Deməli, o silahlar ancaq Sarkisyanın seçilməsinə xidmət edir ki, sonradan onu geri çəkəcək. Nə onlara SS-300 raketləri veriləcək, yəni orada qalacaq. O, Rusiyanın öz hərbi maraqlarına, yaxın şərqdə olan maraqlarına xidmət edən bir addımdır. Sarkisyan da ondan yararlanmağa çalışır. Başqa bir şey yoxdur. Çünki müəllim, dövlət başçısı Cocuq Mərcanlı kəndinin bərpası ilə bağlı sərəncam imzaladı. Bir sıra ekspertlər belə bir fikir irəli sürürlər ki, Cocuq Mərcanlının bərpası əslində növbəti aprel əməliyyatının aparılacağı ilə bağlı bir anonsdur. Azərbaycan növbəti aprel əməliyyatları apara bilərim. Yox, o daha çox provokasiyadır. Niyə görə? Əvvəla, aprel əməliyyatlarının aparılmasında Azərbaycan tərəfinin heç bir günahı yoxdur. Heç prezident də Bakıda yox idi. Bu addım ermənilər öz gücünü sınamaq istədi və cavabını aldılar. Bundan sonra ermənilər o provokasiya getmək məsələsi yoxdur. Bunu Azərbaycan daxilində o məsələn daha çox ermənilərə dil verən, erməni dərmanı stökənlər daha çox mətbuata gündəmə gətirir. Azərbaycan əgər bu addım atsa, Azərbaycanın qarşısında Rusiya duracaq. Heç vaxt Ermənistan heç bir güclü dövlət deyil. Ermənistanı Azərbaycanın bir briqadası bitirər. Amma Azərbaycan üçün bu sərf eləmir. Biraz soyuq başına düşünmək lazımdır. Yəni bizdə bir millət kimi həddən çox çılğınıq, qızışırıq, düşürük ortaya. O rəhmətli Sabir demiş, yəni çirməni rüya gəlməmiş. Yəni bu indi Azərbaycanın elə bir addım atacağına mən inanmıram. Və bu addımı atmamalıdır da. Onlar gözləmək lazımdır, onlar provokasiya eləsinlər. Bəli, onda bu artıq planlaşdırılmamış, amma eyni zamanda cavab ola bilər. Qaldı ki, Cocuq Mərcanlının bərpası Azərbaycan bir daha öz torpaqlarına sahib çıxmağı göstərməklə eyni şeydə niyə ermənilər Talış kəndinə qayıtmırlar? Azərbaycan ki, onlara şərait yaratdı ki, biz yuxarıda durmuşuq, amma gəlin. Amma heç kəs qayıtmır. Amma biz gedirik yerimizə. Çünki torpaq bizim də, erməni torpağı deyil, axı ki, Talışa da gəlib girsinlər. Yəni, bilirsiniz, bu həm də Azərbaycan dövlətinin bir siyasətidir. Həmi ermənilərə göstərir ki, Azərbaycan vətəndaşı olsa sizin də şəraitiniz belə yaxşılaşacaq. Çünki Horadız nümunəsi var. Və mənə elə gəlir ki, Azərbaycan birinci İranla sərhədi olan o 120 kilometri sərhədi götürməlidir. Və buna Azərbaycan imkanı var. Yəni, Cocuq Mərcanlıdan sonra Azərbaycan növbəti addımı ata bilər. Çünki onların ara sahilində heç bir dayağı yoxdur. Azərbaycan oradan Xudafərin körpüsünü mütləq götürməlidir ki, ermənilər bilavasitə bütün narkotikanı, narkotrafik oradan keçir. Və Azərbaycan ərazisindən bunlar yararlanırlar. Birbaşa öz sərhədlərindən yararlanmırlar. Onu sonradan oradan daşımaq çox asandır. Yəni, bunu Azərbaycan bu addımı ata bilər. Və uğur addım olar. Dünən Azərbaycanla bağlı Avropa Parlamentində dinləmələr oldu. Eyni zamanda prezident də deməli, Avropadaydı. Avropa Parlamentində Azərbaycanla bağlı prezidentin səfər vaxtı dinləmələrin keçirilməsi, siyasi mühacir adı altında azərbaycanlıların ancaq Almaniyada, müxtəlif Avropa ölkələrində yaşayan şəxslərin məruzəçi qismində ora dəvət olunması. Sizcə bütün bunlar
nədən xəbər verir? Əslində, məsələn, nəyə görə Azərbaycanda, faktiki Azərbaycanda yaşayan, Azərbaycanda o qədər jurnalist, hüquq müdafiəçiləri var ki, heç kim dəvət olunmur mərcəsi kimi, ancaq, məsələn, konkret Emin Milli Almaniyada yaşayır, uzun müddət ora gedib, Azərbaycana da gəlmir, o məruzəsi kimi ora dəvət olunur. Valla, onda mən bir millilik görmürəm. Onun adım birinci dəyişmək lazımdır. Yəni, o əminliyim yoxdur ona. Çünki Emin adı Əmindən götürülüb. İkincisi, bu adam burada getdi özünə bir şapalaq vurdurdu. Sonra da getdi ora özünü üzr istəyirəm, mən tamaşaçıdan dönə-dönə homoseksual kimi təqdim elədi. Yəni, bu insanın Azərbaycan haqqında danışmağa haqqı yoxdur. Qaldı ki, Avropa Birliyi niyə bu addım atır? Hal-hazırda dünyada yeni güc mərkəzi kimi Rusiya və Çin var. Avropa Birliyi bir növ bu oyundan çıxmaq ərəfəsindədir. Azərbaycan ağıllı siyasət yürüdür ki, ərazimi işğaldan azad eləməsəm, mən Avropa Birliyinə gedirəm. Bu bir siyasi gedişidir. Prezidentin ağıllı amma düşünülmüş bir siyasi gedişidir. Və Avropa Birliyi burada həmi kötə və kötək siyasəti yürüdür. Yəni, bir tərəfdən şərq tərəfdaşlıq, deməli, şərq əməkdaşlıq layihəsi ilə Azərbaycanı bura dəvət edir. Çünki Belarusiya alınmadı, Moldova bunların əlindən çıxdı. Gürcistana bir dənə viza verib, Gürcistan heç yerdə yarısı yoxdur. Ərazi işğalını. Ermənistan dubinka altındadır, Ukraynada yaman günə də parçalanıb. O ərazidən ora heç kəs qəbul eləyə bilməyəcək. Bunlar çalışır ki, Azərbaycanı ora cəlb eləsinlər. Azərbaycan da ondan yararlanmağa çalışdı, daha doğrusu addımı attı. Amma atılan bu addımı dəyərləndirmədiyinə görə prezidentə görüşdən imtina elədi, özür düz elədi. O xalqın yəni bir növ həm etiraz səsi idi. Bir də ki, axı bu adam neçə ayda Azərbaycanda yoxdur. Bu Azərbaycanda olmayan bir adamın Azərbaycan haqqında hansı fikirləri ola bilər? Aydın. Çox sağ olun Cümşid müəllim, studiyamıza gəldiyinizə görə minnətdarıq sizə. Əziz tamaşaçılar, bir daha xatırladıram ki, studiyamızın qonağı siyasi elmlər doktoru Cümşid Nuriyev idi. Salamat qalın.